Azərbaycan prezidenti qardaşım İlham Əliyevlə də Ermənistanla imzalanan razılaşmaların həyata keçirilməsi və son proseslər çərçivəsində atıla biləcək ortaq addımlarla bağlı bir telefon danışığımız oldu. Xəbər zamanı xəbər verir ki, bunu Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Nazirlər Kabinetinin növbəti iclasından sonra keçirilən mətbuat konfransında bildirib. Ərdoğan qeyd edib ki, illərdir ki, həll olunmayan məsələləri həll olunan kimi təqdim edənlərə ən gözəl cavabı Azərbaycanla birlikdə Qarabağda verdik. Önümüzdəki günlərdə bu çərçivədə atacağımız addımları daha da konkretləşdirəcəyik.